Hər vaxtınız xeyir, Əmlakcity kanalının izləyiciləri. Bu gün sizlərə Yeni Yasamalda Vital Kənkasının yanında satışa çıxmış 3 otaqdan 4 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 132 kvadratmetrdir. 3 otaqdan 4 otağa düzəlməşdir. 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. 4 otağa düzəlməsinə baxmayaraq, mənzilin proyekti əlverişli proyekt olduğuna görə hər otağın ayrıca girişi və ayrıca pəncərəsi var. Mənzilin ətraflı təqdimatına keçməzdən öncə kanala abunə olmağınızı xahiş olunur. Kanala abunə olaraq həm dəstək ola bilər, həm də satışda olan mənzillər dərhal xəbərdar ola bilərsiniz. Kanalımıza abunə olmuş müştərilərə şirkətimiz tərəfindən xüsusi endirinlər təklif olunacaqdır. İndi isə keçək ətraflı təqdimata. Gördüyünüz hissə mənzilimizin giriş hol hissəsidir. Mənzilə daxil olarqan mənzilin sağ tərəfində geniş bir garderobumuz var. Bura bizim garderobumuz. Lazım vəşləri yığmaq üçün qəşəng şərait var. Mənzilimizin döşəməsi palət parketdir. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Bütün aksessuarlarla təmin olunmuşdur. Mənzilimiz təmir olunub, təmirdən sonra ıı, yaşayış olmuşdur mənzildə. Bura mənzilimizə daxil olarca geniş qonaq otağımız bizi qarşılayır. Qonaq otağımızdan otaqlar bölünür. Yataq otağı, mətbəx və sarray otaqlar. İndi isə digər otağımızdan ətrafla tanış olaq. Bura mənzilimizin geniş yataq otağı. Yataq otağımızın döşəməsi palet parketdir. Otağımızdan eyvanımıza çıxışımız var. Burda bağlı bir eyvanımız var. Heyvanımızda da garderob, şkaf yığılıb. Döşəməsi parketdir. Binanın qazı, suyu, işığı daimidir. Sənəd çıxarış kupçadır. İpotekası təsdiqlənmiş şəxslər mənzili rahat ipotekaya sala bilərlər. Bura bizim yataq otağımız. Bina çox keyfiyyətli binadır. 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Mənzilimizin qabağı açıqdır, gün düşən tərəfdir. Qəşəng zövqlə təmir olunmuş mənzildir. Qonaq otağımızın tavanı dartma tavanıdır. Burdan da evanımıza çıxışımız var. İndi isə digər uşaq otaqları ilə tanış olaq. Bura bizim bir uşaq otağımız. Burda uşaqların dərs oxuması üçün şərait yaradılıb. Buradan da eyvamımıza çıxışımız var. Birbaşa çölə pəncərəmiz var. Sadəcə mənzildə biraz əşyalar çox olduğuna görə dar xal görsənir, amma normal ölçülü maliç otağıdır. İndi isə digər yataq otağı ilə tanış olaq. Bura isə bizim digər yataq otağımız. Buranın da Hər iki pəncərəsi var. Pəncərənin ikisi də çölə birbaşa pəncərədir. Döşəməmiz parlaq parketdir. Bura bizim yataq otağımız. Mənzil 3 otaqdan 4 otağa düzəlmishdir. Burada da bir şkaf lıqılıb. Ayaq göstərdiyim eyvanın yığıl şkafı. Bir tərəfi bura baxır, bir tərəfi isə digər heyvana baxır. Mənzilimizin bölünməsi ideal şəkildə bölünmüşdür. Bütün otaqların pəncərəsi və ayrıca qapısı var. Bura isə mənzilimizin qonaq otağıdır. Mənzilimizin mətbəxi yerində qalmışdır. İndi isə keçək mətbəximizlə ətraflı tanış olaq. Bura mənzilimizin Mətbəx hissəsidir. Mətbəx hissəmizdən eyvamımıza çıxışımız var. Bütün lazımi aksessuarlar, mebellər, nə lazımsa hamsi təşkil olunmuşdur. Döşəməmiz palət parketdir. Mətbəximizdə də mətbəx mebelimiz yoxdur. Geniş ölçülü, rahat mətbəximiz var. Bir daha ümumi məlumatları qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Vital klinikasının yanında. 3 otaqdan 4 otağa düzəlmədir. Qaz, su, işığı daimidir. Sənəd çıxarış kupçadır. İqtisadi kostasiqlı şəxslər mənzil rahat ipoteqiya sala bilərlər. Mənzilimiz 3 otaqdan 4 otağa düzəlmishdir. 132 kvadrat ümumi ölçüyə malikdir. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Əlaqə üçün 055 444 41 45 nömrəsi ilə əlaqə saxlayın. Sizin də satışda mənziliniz varsa, buyuru bizə müraciət edə bilərsiniz. Həm video çəkilişini, həm də satışını həyata keçirə bilərik. Kanala abunə olmağı unutmayın.